Bu kəndin tarixi qədimə gedir. Bu kəndə ilk dəfə Şıxmirəli kişi 5 oğlu ilə gəlib. Əhən kəndindən, Lahacın yaxınlığında yerləşən Əhən kəndindən bura köçüb. İlk burada olmayıb məskəni, Qazıma deyilən bir yerdə məskən salıblar, kənddən biraz yuxarıdadır. Sonradan buranı seçiblər, çox gözəl təbiəti olduğuna görə, yəni günəşli yer olduğuna görə, küləkdən qorunduğuna görə buranı seçib və sonradan dəmirçilik sənəti ilə əlaqədar bu kəndin adı Dəmirçi adlanılıb. İlə qədər yaşı var kəndin. Amma müasir dövrdə aparılan arxeoloji qazıntılar çox bizim eradan əvvəli aparıb çıxardır kəndin tarixini. Çünki yuxarıda tapılan qala tipli yaşayış məskəni bu kəndin tarixini bizim eradan əvvəli aparıb çıxardır. Onu artıq alimlər deyə bilər. Sonradan burada əkinçiliklə, maldarlıqla, heyvandarlıqla da məşğul olurlar. Yəni bu kənd beləcə məşhurlaşıb. Müasir dövrə qədər hələ ki qoruyub saxlamışıq da, yəni ki bu xalq, bu el-oba bunu saxlayıb. Beləcə bu kənd yaşayır. İndi də prezidentimiz bu kəndin elə bir ki inkişafına qayğı göstərdi, bu kəndin yolu çəkildi, körpü salındı çayın üstündə, qaz xətti çəkildi, su xətti var, hər bir evdə suyu var. Yəni mədəniyyəti genişdir, çünki dörd yolun ərazisində yerləşdiyinə görə hər tərəfdən gələn mədəniyyət toplanıb bu kənddə. Bu ərazinin dolması fərqlidir, aşı fərqlidir sonra. Onu çox yerdə bişirmirlər. Hələ hətta salmaq istəyirlər UNESCO-nun o iş kitabını. Sonra yarpaq dolması var burada ki, o xüsusi bu kənddə yetişdirilən yarpağı var dolma bükmək üçün. O heç yerdə yoxdur, ancaq bu kənddədir, bir də Lahacdır. Tahir Əmrəslanov var, mətbəx ilə məşğul olan, onun mavini gəlmişdi. O dedi, mən belə bir şeyə hələ dünyada rast gəlməzəm. Yəni, savab işlərdən biri də şəhidləri işıqlandırmaqdır ki, siz o işi görürsünüzsə, bundan böyük savab Allahın yanında. Çünki Allahın yanında şəhidlər var, onun önə məşğul olan insanlar onların da yanında olacaq da inşallah. Yəni, hər birimiz o günü arzulayırıq özümüzə, o cümlədən sizə də. Yaxşı günlər, yaxşı iş qabiliyyəti, müvəffəqiyyətlər arzulayırıq hər birinizdə. Thank you.
Mən qardaşıma uşaq idim də, anam evdə olmayanda həmişə o mən yedizdirirdi. O mən yatızdırırdı, yəni ana əvəzi kimi elə bil ki, anamı əvəz edirdi mənə. Əsərdən gələndə soruşurdu ki, yaxşı oxuyursan, yəni yaxşı oxu, bilmədiyi o bir qardaşlarımdan soruş. Yəni onlar sənə öyrədəcək, yəni yaxşı oxu, həmişə mənə o sözü deyirdi. Gəlirdi evdə həmişə o buraxılış olanda da evə. Elə bilirdim, elə yenə gələcək, həmişə gözüm şeydə olurdu, yolda olurdu, baxırdım ki, qardaşım gələcək. Yuxuma elə çox gəlmir qardaşım, amma həmişə istəyirəm mənim yuxuma gəlsin. Dörd qardaşım bir bacısı olduğum üçün onlar mənə elə bil ki, çevrimdə bir şey edilər, qoruyucu mələk edilər. Dedilər ki, bizim adın da yecanədir, deyirdi, sən yenə bir dənəsən. Bayaq elə gəlinimizlə danışanda dedi ki, getdi, sonra bir dönüb arxaya baxdı da, elə bil ki, hamız onu yola salırdıq da. Gedəndən sonra dönüb bizə bir arxaya baxdı. Yəni, üzünün o siması indi də gözümün qabağındadır, yəni, onu da bilmirəm. Xatirimdən çıxmır da, yəni, həmişə xatırlayıram onu. Uşaqlarıma da deyirəm ki, yəni, mənim ən, o biri qardaşlarım da əzizdir mənim üçün. Fərqi yoxdur, yəni, şəhid olub deyənə demirəm, amma elə bilirdim ki, anam oldu da mənim. Mən öz anamı bəlkə də elə şey eləməsəm, o mənim anam olub. Mən Salih haqqında həm danışmağa çətinlik çəkirəm, həm də şərəf duyuram. Yəni, elənçi bir dəyərli, elənçi düşüncəli, elənçi hər yerin bilən, dosta, tanışa, öz ətrafında olan qardaş bacısına olan münasibətdə olan bir qardaş, bəlkə də günah bilərəm, elə bir qardaş tanımıram. Çox gözəl, şərəfli, ləyəqətli, gözəl qardaş olur. Onun bugünkü bu məqamı, şəhid olmağı mənim həyatımda çox şeylər silib gedir. Amma həyatıma çox şeylər qatır. Çox rəngi var. Bizim dəcəlliklərimizə göz yumub hər şeyə dözmək. Amma verdiklərini heç bəlkə də yaşadığımız torpaqda onun verdiyini heç kim verə bilmir. Allaha günah getməsin. Bir Allahdır, bir də mənim qardaşım Salihdir. Mən fəxr edirəm onu. O cümlətən bütün şəhidlərlə Allah onları gəni-gəni rəhmət eləsin. Bütün şəhidlər bizim qardaşlarımızdır, Salih də onun timsalıdır. Hərbi xidmətə getməyim yenə də Salih üstünə quruldu. Yəni o zamanlarda verilən qanun şəhid ailəsindən olan uşaqların əsgəriyə aparmağı qanun çərçivəsində qadağan idi. 99 aprel ayında qanun dəyişiləndə biz iki qardaş, mən bir də Talih qardaşım, ikimizdən birimiz getməliydi. Salihin hərbi xidməti mən 6 ay Bakıda hərbi xidmətin müddətini keçəndən sonra məni hərbi komissarlıqdan gəldilər, məni başqa bir bölgəyə. Heç onu düşünmürdüm, daha doğrusu ki, mən ora gedərəm. Və getdiyim hərbi hissədə ən azından 2 ay olardı belə. İnsanlara deyəndir ki, oradakı əsgərlərə uyğunlaşana qədər soruşurdum ki, axı mənim qardaşım burada, ordun komandirlərinə kim görsə mənə desin, mən qabaq 3 ay qabaq, yəni hərbi xidmətdə olan bir şəxs dedi ki, o gəldi mən sizə deyərəm. Yəni mənə təqdimat elədi, onun komandiri ləqəbi Drakon idi, amma əsadi nizami idi. O hərbi xidmətimizin keçdiyimiz ərami Daşburun zonasında, 037 hərbi hissədə və mənə göstərdi, mən ona getdim, hərbi salamını verəndən sonra o mənə dedi ki, bir özü təqdim elədim, hansı rayonu, hansı kətdən dedim mən Şamaxıran Dəmişənlən Heydar-ı Salihin qardaşı, Heydar-ı Vəfsər. O göz yaşdan tanımadı.
Yəni mən Salihə övrünü borcuyam. Çünki orada da o qazandığı o hörmətlə mən hörmət gördüm orada. Ona qarşı olan hörməti mənə yansıtdılar. Məni apardılar, qonaq saxladılar. Evinə 10 günlük məzuniyyət verdilər. Bunun hamısına Salihə borcuyam. Salih ayın 23-ci şəhid olmuşdu olmaqla, amma toy 27-ci idi cəddə. Mən Salihin şəhid olduğunu ayın 27-ci öyrəndim. 3 gün sonra bildi ki, Salih Füzulidə şəhid oldu. Kəndin şəhid belə çoxdur, qırağda yaşayanlar da var. Yəni kəndin özündən yaşayan iki şəhidimiz var. Biri Balayev Çingiz, bir də Heydərov Salihdir. Yox, Balayev Çingiz itkin kimi düşmüşdü, itkin düşüb, yoxdur, o tapılmadığına görə sonradan şəhidliyi verib ona istatus. Sonra var Abbasov qamət var, yəni, bu kətdən də amma şəhərdə yaşayıblar da, şəhərlər xəbanındadır. Şəhərdə ilmiyəm, həm də orada şəhərlər xəbanındadır. Biz ara gedirik, harada olur məclislərdə, sən söz düşür şəhidlərdən, biz də öz qardaşımızın qəhrəmanlığına fəxr edirik. Hər yerdə onu təbliğ edirik. O cümlədən evdə də evladlarımıza onun kimi olmağı tövsiyə edirik. Mən öz oğluma deyirəm ki, əmin, bax gör, necə qəhrəman olub. Sən də oxumağınla dövlətə xeyir verə bilərsən, qəhrəman ola bilərsən. Axır ki, bu dövlət bizimdir, biz qorumalıyıq bu dövlət, bu torpağı. Yaxşı uşaq idi, yaxşı övlad idi. Məktəbdə oxuyanda da şagird kimi mən ona dərs demişəm. Deməli, çox güclü savada malik şagird idi. Əsasən də cəbr həndəsə, fizika, kimya fənləri, yəni texniki fənləri güclü bilirdi. Ona görə də müəllimləri sevimlisi idi də. Yəni, həm tərbiyəsində gözəl tərbiyəsi var idi, həm savadlı idi, yaxşı oxuyurdu. İctimai işlərdə fəal iştirak edirdi. Yəni, Salihin bütün keyfiyyətlərini götürəndə indi qardaşım olduğuna görə yox, bir vətəndaş kimi, bir müəllim şagird kimi çox gözəl xüsusiyyətləri var. Yəni, həddən artıq sevimli idi. Ona görə də ondakı o keyfiyyətlər ki, var idi, o mütləq idi ki, gəlib axırda vətən üçün də gözəl evlad olmalı idi və bu mərtəbəyə yüksəlməli idi. Bunun başqa yolu yox idi. Çünki onun istər ailə tərbiyəsi, istər məktəb tərbiyəsi gözəl müəllimləri olub. İndi onların həyatda çoxu yoxdur. Yəni, rəhmətə gediblər, Allah hamısına rəhmət eləsin. Yəni, bir, iki, üç müəllimi var bu kənddə, ona dərs deyən. Qalanlar kənarda olan müəllimlərdir. Onlardan da bəziləri rəhmətə gedib, bəziləri qalır. Amma hamısı ondan razı olub. Yəni, o mütləq idi ki, belə bir tərbiyəni görən, savadlı müəllimlərdən, tərbiyə alan övlad axırda vətəni üçün də sevimli bir vətəndaşa və şəhərli zirvəsinə qalxa bilərdi ki, bu da ki, hamıya qismət olan bir zirvə deyildi. O vətənpərvər olur. Onun vətənpərvərliyi elə ondan görürdü ki, Ukraynada xidmətdə olanda, 6 ay Ukraynada xidmətdə. O oranı andını qəbul eləmədi, Sovet hakimiyyəti dağılandı. Dedi, mənim vətənimdə müharibə gedir, mən vətənimə getməliyəm, mən o xalqa xidmət eləməliyəm. Qayıtdı, gəldi burada xidmət. Gözəl topçu kimi yetişmişdi və eləcə də gəldi burada da top komandiri kimi fəaliyyət göstərdi. Salihin adınadır, yəni şəhid olandan sonra Elin Obanın xaişi ilə icra hakimiyyətinin, Şamaxırın icra hakimiyyətinin təqdimatının məktəb
Salihin adını daşır, 93-cü ildir. Salihin şəkli oradadır. Hər deməli doğum günündə, bir də anım günündə, deməli 16 may onun doğum günüdür. 23 avqust anım günüdür, 27 yanvar da torpağa gedən günüdür. Onların hər gününü qeyd edirik, bir də ki, şəhidlər günü olanda qeyd edirik, qəbr üstə gedirik, ziyarət edirik. Şahidləri bütün, elə bir ki, nə qədər tədbirlər keçirilirsə, bütün şəhidlər haqqında o cümlədən Salih haqqında məlumat verilir, onun igidliyi haqqında danışılır. Hətta imkan olanda onunla yoldaşlıq edən insanları məktəbə dəvət edirik, onun haqqında məlumatlar verir. Üçünün sağlığında da mən dəfələrlə Füzuli bölgəsində olmuşam. Dövlətkarlı kəndi deyilən Füzulidə olanda biz onu yanına getmişik. Qardaşı ilə, anası ilə birlikdə onu ziyarət eləməyə getmiş sağlığında. Ən sonda isə o döyüşlər olan vaxtı ki, Füzuli bölgəsinin təhlil verilməsi vaxtı bizə xəbər gəldi ki, Salih Füzuli bölgəsində Qaraxanlı kəndi yaxınlığında şəhid olub. Xəbər bizə verilmişdi, biz getdi Füzuliyə. Füzuliyə girə bilmədi, Alxanlı kəndinə qədər getdim. Orada bizə dedilər ki, iki səngər arasında, yəni neytral zona deyilən yer var, orada qalıb. Drakon adında bir komandirləri vardı, onun təxəllüsü Drakon idi, adı Nizami idi. O dövrdə onun rütbəsi də mayor idi, birinci dəfə mən onu görəndə. Belə suvarda da, onunla döyüşdə iştirak eləmiş yoldaşların evinə getdi. Hamı eyni sözü dedi. Hamı dedi ki, şəxsən özü tərəfindən partladılması nəticəsində, özü də həmin partlayış nəticəsində şəhid olmuşdur. Silahların düşmənə keçməməsi üçün silahlar partladılıb. Ancaq Salih özü dediyinə görə, o həmin əskər yoldaşlarımın dediyinə görə çox yalvarıb ki, məni öldürün, sonra gedin. Uşaqlar isə bunu eləyə bilməyiblər. Bir böyrü olmayıb. Salihin bir böyrü olmayıb. Yoldaşlarının dediyinə görə partladma üsulu da belə olub, mərminin birin lülənin ağız tərəfinə qoyub, biri də o zatvor deyilən yerinə qoyub və qıraqdan zatvoru avtomatla vurub. Ona baxmayaraq orada güclü partlayış əmələ gəlib, iki mərminin partlamasından. O topu mən oradan soralar çıxardandan sonra özüm o topu görmüşəm. O topun lüləsi qızılgül kimi belə açılmışdı, belə partlamışdı lülə ağız tərəfdən. Onu gətirmişdilər çox soralar. Gətirib qoymuşdular. Dilağarda kəndi var, onun yaxınlığında şəlalə var. O şəlalənin yanında qoymuşdular həmin topu. Mən özüm gedib o topu görmüşəm.
Salih mənim ikinci evladımdır. Ancaq onu böyük qardaşı Noru saxlayıb böyüdüb, mən iş adamı olmuşam. Ancaq sonra Salih həm talihi, həm əfsəri, həm yeganə bacısını o saxlayıb. Mənim himayədarım olub. Evimdə olan işlərin çoxunu o eləyib. Təmiz çarığın, bişir-düşürün, uşaqların təmiz saxlanmağın hamısını o təşkil edir. Öz sınıfında birinciliyi qazanırdı həmişə. Əla qiymətlərlə oxuyub 10 il. Sınıfda olan zəif uşaqların hamısını çalışırdı ki, irəli gətirsin, savadını artırsın. Həmişə də üstü başı səliqəli olurdu. Qardaşlarının paltarını da yuvub, ütüləyib, yığırdı ustola ki, qardaşların məktəbə gedir birinci sınıfə, qoy bunların paltarı ütülə olsun. O qədər səliqəli oğul idi. Növbədən kənar Pavelka gəldi bunun üçün. Getdi, düşdü Ukraynanın çastına. Orada nə qədər sulujba elədiysə o 6 ayı əlim dinc dayanmadı. Hər həftədə 2 məktub yazırdı bizə. Uşaqları soruşurdu, atasın məni, nənəsin, babasın. Dayanmadım, yazdım ki, pəs vətəndə müharibə gedir. Erməni-müsulman müharibəsidir. Bala, vətən yəni dar ayaqdadır. Həmən gün gedir, ərzə yazır, atqaz götürür ki, mən qayıdıram vətənə, atam anama güllə atar erməni, qardaşıma, bacıma güllə atar. Mən qayıdıram vətənə. Yanvarın 25-də telqramanı aldıq, gördüm yazılıb ki, valideynləri tez Füzuliyə gəlsin filan kəsdə. Buradan həmən nəbinin maşını ilə, Zaporojye ilə. Promo getdik Füzuliyə. Getdi, gördü, tabutu hazırlayıblar. Götürən əsgər gəldi yaxın. Biri Hidayət idi, biri Tərlan idi, adını qoymuşam nəvəm üçün. Biri də Habil idi. Habilin adı yadımdan çıxmışdı, laf doğrusu. Həqiqətən də Habil çox zəhmət çəkib, onun sümürlərini götürəndə. Qətarını da verdi mənə üstündə güllələr, adı familiyası üstündə muzeydə dişamaxıda. Quru sümürləri yanvarın 24-də götürülüb, 25-i hazırlanıb. 26-sı biz gətirmişik, bura 27-si torpağa qoymuşuq. Bizə dedilər ki, bu cəsarəti ki, bu göstərib, 50 əsgəri ölümdən qutarıb, 4 komandiri qutarıb, toplarını partladıb ki, erməniyə qalmasa, o momentdə şəhid olub. Bunu kimi milli qəhrəman olmayıb Azərbaycanda. Mən ona hiss eləyirdim ki, buna düşür milli qəhrəman. Dəfələrlə axtarışa getmişik, binoklə baxmışam. Bilirəm ki, o deyil, 4 topunun qabağında şəhid olub qalmışdı cənazəsi orada. Şarhan kəndindən bir qız qalırdı, qonağımızın qızı bizim yanımızda. O həmişə mənə deyirdi ki, bibi, sən işündə ol, mən layla çalacam qardaşım üçün. Salihdən böyük idi. Oxuyurdu ki, qurban olun Salihimə qurban ayında. Belə Gülövşə bacısı ölsün qabağında, qurban ayında öz adın deyirdi. Onda hələ yeganə yox idi, bacısı yox idi. Onlar elə bilirdi ki, o Gülövşə adında qız, çaranın qız elə bilirdi bacılarıdır. 5 il qalıb mənim evimdə o. Evlənəndən sonra da uşaqların da gətirib ailəsini də burada qalan vaxtları olub ailənin. Elə bayatılar deyirdi, lay-lay dedim yatasan qardaşım. Şirin yuxu tapasan, mamon biçindən gəlincə deyil, heç vaxt ağlayıb oyanmayasın. Həməcə elə oxurdu onun üçün. Mən taxıl biçindən gedirdim, gəlib görürdüm kukla kimi saxlayıb onu bir yaşında. İl 28 sentyabr saat 00:00-dan Azərbaycan Respublikasının bütün ərazisində hərbi vəziyyət elan edilsin. 2. Hərbi vəziyyətin təmin edilməsi məqsədi ilə hərbi vəziyyət haqqında Azərbaycan Respublikasının qanununda nəzərdə tutulmuş tədbirlər həyata keçirilsin. 3. Bakı, Gəncə, Sumqayıt, Yevlax, Mingəçevir, Naftalan şəhərlərində
Abşeron, Cəbrail, Füzuli, Ağcabədi, Beyləqan, Ağdam, Bərdə, Tərtər, Göranboy, Göygöl, Daşkəsən, Gədəbəy, Tovuz, Şəmkir, Qazax, Aqstafa rayonlarında hərbi vəziyyət dövründə saat 21:00-dan saat 06:00-ədək komendant saatı tətbiq edilsin. Komendant saatının tətbiq edildiyi ərazilərdə şəxslərin xüsusi icazə və şəxsiyyəti təsdiq edən sənədləri olmadan küçələrdə və digər ictimai yerlərdə olmaları qadağan edilsin. Xüsusi giriş-çıxış rejimi tətbiq edilsin, nəqliyyat vasitələrinin hərəkətlərinin məhdudlaşdırılması üçün tədbirlər görülsün. Bu tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.